Komanda son illər ərzində ilk dəfə olaraq 10 ən güclü kəndəkli sırasına çıxdı. Uşaqlığı ağ-qara müharibə illərini əhatə edir. Ömrümün sonraki illəri isə neftçinin rənglərinə büründü. Məhəllə futbolundan böyük stadionlara qədər. Futbol məşqçisi, televiziya fəaliyyəti ömrümün 60 ildən çoxunu idmanın bu növünə həsr etdim. Bir də gördüm ki, yaşım 85-i keçib. Mənim ilk idman müəllimlərim şöhrətli idmançılar olublar. Tofiq Bəhramov dünya şöhrətli futbol hakimi, futbolçu, neftçinin futbolçusu. Cavid Əmirov, gimnaz, Azərbaycan çempionu, SSR çempionatının mükafatçısı. Futbol milyonların sevimli oyunudur. Zamanı geri qaytarmaq mümkün deyil. Mən bugün də ağ-qara keçmişimlə nəfəs alıram. Gənclik ömrümün baharıdır deyirlər, amma yox. Zamanla gördüm ki, hər yaşın öz baharı var.